Ramal, İsrafilov, qarşılayın. Sən o müğəni deyilsən, oxuyan oğlan, deyirəm hə. Deyəm də, qardaş, məqqabımı tapdalan. Bu bizdə hələ qalmayıb, sizdə var. Ey həyat, sən nə qəribəsin. Çikin. Mədəsində yanğı olduğun zajqal kənibəli başlalı. Aşıq əli, gəl, biraz arıqla. Deyəcəm, sonra gedim gərək. Deyin, qorxmuyun, deyin. Qorxmuram. Belə elədim, gördüm ki, tuta bilmədim. Özmü öldürürsən, əl çalan yoxdur. Bütün bunlar bu bazar. Saat 20-də, açıq pəncərədə.